Azərbaycan xalqı elə bir qələbə qazanıb ki, əbədi bu qələbə bizimlə olacaq. Bizdən sonra gələn nəsillər əbədi bu qələbə ilə fəxr edəcəklər. Biz istədiyimizə nail olduq. Azərbaycan xalqının 10 illiklər ərzində olan arzularını çin elədik. Azərbaycan xalqının ləyaqətini bərpa elədik. Və burada qaldırdığım bayraq burada əbədi dalğalanacaq və biz burada əbədi yaşayacağıq. Yaşasın Qarabağ! Qarabağ!